Nazirlər Kabinetinin son müşavirəsində regionlarda sosial-iqtisadi inkişafın nəticələri geniş müzakirə olunub, görülmüş işlər təhlil edilib və qarşıda duran vəzifələr müəyyənləşdirilib. Ölkə Prezidenti İlham Əliyev bundan sonra da sahibkarlara hər cür şərait yaradılacağını və onlara həmişə dövlət qayğısı göstəriləcəyini qəti şəkildə bildirib. Bunun nəticəsidir ki, bugün bütün rayonlarda kənd təsərrüfatı məhsullarının satışı üçün hər cür şərait yaradılır. Sahibkarlar əkib becərdiyi və istehsal etdiyi məhsulları yarmarkalarda sata bilirlər. Başqa rayonlarda olduğu kimi Cəlilabad rayonunda da hər həftə belə yarmarkalar keçirilir. Bugün yenə rayonun mərkəzində sahibkarların istehsal etdiyi yerli məhsulların və əkib becərdiyi kənd təsərrüfatı məhsullarının satış yarmarkası təşkil olunub. Sahibkarlarla yanaşı kənd adamları da şəxsi təsərrüfatlarından əldə etdiyi məhsulları da satmağa gətiriblər. Satışa çıxarılan malların qiyməti bazar qiymətindən 20-30% aşağı idi. Bazarlıq etməyə gələn rayon əhalisinin nümayəndələri burada məhsulların çoxluğundan və qiymətlərin sərf edici olmasından razılıq edirdilər. Alıcılar belə yarmarkaların tez-tez keçirilməsində vurğuladılar. Onlar bunun üçün ölkə prezidentinə və rayon rəhbərliyinə minnətdarlıqlarını bildirdilər. Rayonumuzda keçirilən bu yarmarkadan həddindən artıq razıyıq. Bazar qiymətlərindən həddindən artıq kartof, soğan, qeyri-kənd təsərrüfatı məhsulları həddindən artıq ucuzdur. Buna görə biz rayon rəhbərliyinə, rayon icra hakimiyyəti başçısına, ölkə prezidentinə öz təşəkkürümüzü bildirdik. Arzum budur ki, belə yarmarkalar rayonumuzda tez-tez keçirilsin, sahibkarlara kömək məqsədi ilə və kənd təsərrüfatı istehsal edən bizim zəhmətkeşlər, kənd təsərrüfatı sahibkarları belə yarmarkalarda tez-tez iştirak eləsin, öz istehsal elədiyi məhsulları belə yarmarkalarda sata bilsinlər. Ədalət Salman, Rövşən Mehdiyev, Vəfalı Soy, Vizyon TV, Cəlilabad.